Kənddə orta məktəb olmadığı üçün 77 yaşlı sakin öz evini məktəbə çevirib. Uşaqlara dərs keçir. Əməkdaşlarımız cəmi 5 nəfər məktəblinin yaşadığı kənddə olublar. Sujet hazırlayıblar. İzləyək. Burada nədir? Vaxtilə özü ali təhsil almadığından kənddə olan uşaqların da bundan məhrum olmasını istəmir. Buna görə də evinin qapısını kənddə yaşayan uşaqlara açıb. Elə özü də oxumağı, yazmağı öyrədir. Söhbət Cəllabadın Ucqar Dalğı ərazisində yerləşən Darlıq kəndindən gedir. Bir dənə də B yaz. Görün belə necə yaxşı yaza bilirsən. Evdə yaza biləcəksənmi? Öz adlarını yazmağı, bir hərfi tanımasını, ondan bir cəmiyyətdən çıxmağı öyrənsinlər, adlarını yaza bilsinlər. Ona görə də mən də yüksək səviyyədli, savadlı deyiləm. Ancaq ki, dedim, heç olmasa bunlar bir yazmağı, oxumağı öyrənsinlər. Ona görə uşaqlar hamısı maraqlanıb gəlirlər ki, indi mən də bunlara A, T, B, yavaş yavaş öyrədirəm, indi nə qədər öyrədə bilərəm, dəndiyonu bilmirəm. Aralarında 10-11-12 yaşlı uşaqlar olsa da, onlar bugünə qədər hərfləri belə öyrənməyiblər. Coğrafi ərazisinə görə kənddən çıxmaq əlverişsiz olduğuna görə valideynlər övladlarını Məmmədəli Qurbanovun yanına gətirirlər. Qızımın indi 12 yaş tamamadır, 18-də sentyabrda. Özüm savadsızam, bu uşaq da oxumaq istəyir. İndi bu asaqqa çıxarbə daimdir. Qapı qonşuyum. İmkanım da yoxdur. Aparam bir qız uşağı da bu kətdə qoyam, bir rayonda qoyam, qardaş evində qoyam, oxusun. Özüm məndə ailə elmi. Oxumaq da istəyir. Lənkəran Astara Regional Təhsil İdarəsindən bildirildi ki, dağlıq və meşəlik reliefinə malik darlıq kənd sakinlərinin çoxu köçdüyündən burada şagird sayı kütləvi şəkildə azalıb. Elə buna görə də kənddə ibtidai məktəbin fəaliyyəti dayandırılıb. Yaxın gələcəkdə isə burada yeni məktəbin tikintisi nəzərdə tutulmayıb. Yaqub Mehdoğlu, Vüqar Qalibovlu, Vüsalə Vəliyeva, Space, Cəllabat.